nümayişi Azercell təqdim edir. Şahan Olimpiya İdman kompleksində qızlardan ibarət komandalar arasında Azərbaycan Kubokunun final oyunu keçirilib. Həlləyici oyunda BTI və Zaqatala komandaları qarşılaşıb. Oyun BTI komandasının 2-1 hesablı qələbəsi ilə başa çatıb. Final qarşılaşması başa çatdıqdan sonra mükafatlandırma mərasimi keçirilib. Biz gəl finala çıxmaq üçün çox əziyyət çəkdik, amma qalib ola bilmədi. Rəqibi də təbrik edirəm. Bu yarışları keçirdiyinə görə AFFA-ya dərin təşəkkürümü bildirirəm. AFFA-ya çox sağ olun, belə turnir elədi. Mənə çox xoşum gəldi. Hamı çox yaxşı oynadı. Bu oyun da çox maraqlı idi, amma belə oldu, BTI-yə utdu da.